Suraxanı rayonu Əmircan və Hövsan qəsəbələri üzrə təmirə ehtiyacı olan daha 18 kilometr uzunluğa malik küçə və yollarda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər həyata keçirilir. Təmir tikinti işləri çərçivəsində küçə boyu zəruri olan yerlərdə deformasiyaya uğramış yararsız qrund qazılıb çıxarılır, əks dolğu işləri aparılmaqla kipləşdirmə işləri görülür. Küçələr profilə salınır, zəruri yerlərdə optimal qum çınqıl qarışığından yol əsası işlənilir, küçələr boyu mövcud piyada səkiləri bərpa olunur, zəruri yerlərdə yenilər inşa edilir, kənarlarına yeni səki daşları düzülür və bunun ardınca asfaltlama işləri aparılmaqla yeni infrastruktur yaradılır. Rayonun Əmircan qəsəbəsində 6 kilometr uzunluğa malik Üzeyir Hacıbəyov, Qulu Quliyev, Elxan Həsənov, Park, Tahir Bağırov, Vladimir Balandin, Mirzə Fətəli Axundov və Malik Mustafayev küçələrində, Hövsan qəsəbəsində isə ümumi uzunluğu 5 kilometr olan Oktay Şabanov, İlqar Əhlimanov, İbiş Məmmədov, Rasim Şahsuvarov, Sahil, Bağça küçələri və Məktəbli küçəsindən Qəbristanlığa gedən yolda yenidən qurma işlərinin aparılması nəzərdə tutulur ki, bu istiqamətdə artıq işlərin bir hissəsi yerinə yetirilib. Yenidən qurma işləri zamanı səhd sularının yolun hərəkət hissəsindən kənarlaşdırılması üçün mövcud yağış kanalizasiya sistemi bərpa olunub, yeni yağış barmaqlıqları quraşdırılıb, kommunikasiya xətlərinin baxış qapaqları yenisi ilə əvəz olunub. Küçələrə yeni asfalt beton örtüyü döşənib. Hazırda sözü gedən qəsəbə üzrə analoji təmir bərpa işləri Elxan Həsənov və Tahir Bağırov küçələrində davam etdirilir. Artıq bu küçələrin bir hissəsində də işlər yekunlaşdırılıb. Aparılan yenidən qurma işlərinin yekunlaşması ardıcıllığına uyğun olaraq cari ilin və investisiya proqramında adı çəkilən qəsəbələrin əsaslı təmir nəzərdə tutulan digər küçə və yollarında, həmçinin 7 kilometrlik Zığ-Hövsan avtomobil yolunda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulub. Qeyd edim ki, ölkə başçısı İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən 2019-cu ildə və 2020-ci ilin 6 ay ərzində Suraxanı rayonunda ümumi uzunluğu 46 min metr olan 50-dən çox küçə və yola asfalt beton örtüyü döşənib. Hövsan qəsəbəsində isə İbiş Məmmədov küçəsinin təmiri yekunlaşıb, Oktay Şabanov və Bağça küçələrində isə təmir bərpa işləri agentlik tərəfindən davam etdirilir.